Bu ilin oktyabr-noyabr aylarında Amerika Birleşmiş Ştatları ilə Azərbaycan arasında ticaret missiyalarının təşkili planlaşdırılır. Washingtondakı Azərbaycan Ticaret Palatasının icraçı direktoru Natiq Baxışov Real TV-yə açıqlamasında yaxın günlərdə şirkətlərin qeydiyyatına başlanacağını bildirdi. Bilirsiniz ki, sonuncu belə ticaret missiyası Azərbaycandan ABŞ'a 2019-cu ildə olmuşdu. Aprel və noyabr aylarında iki böyük ticaret missiyası elədi. ABŞ-Azərbaycan Ticaret Palatası və ABŞ Beynəlxalq İnkişaf Agentliyi birgə təşkilatçılığı ilə bu ticaret missiyalarının nəticəsində 1,2 milyon dollarlıq belə bir ticaret oldu, iki ticaret missiyasının nəticəsində. Amma ABŞ'dan isə Azərbaycan ticaret missiyası sonuncu dəfə belə bir cəhd olundu 2020-ci ildə. Bu da COVID ilə bağlı, pandemiya vəziyyətindən bağlı təxirə salınmışdı. Ticaret missiyalarının hansı sahələri əhatə edəcəyi də artıq məlumdur. Azərbaycandan bura əsasən kənd təsərrüfatı sahəsində yəni ticaret missiyalarının təşkil olunmasına çalışırıq. Çünki bilirsiniz ki, qeyri neft sektorunda kənd təsərrüfatı belə deyək, ən böyük işə götürənlərdən, işinə təmin edən sektorlardan biridir. 40%-dən böyük paya sahibdir. Amma buradan ABŞ şirkətlərinin isə daha çox belə deyək ki, yüksək texnologiyalar, turizm sahəsi, alternativ enerji sahələri, yəni bu düşünürük ki, Amerika şirkətlərinə maraqlıdır. Ticaret Palatasının icraçı direktoru açıqlamasında onu da vurğuladı ki, hazırda Azərbaycan məhsullarından Amerika Birleşmiş Ştatları bazarlarına çıxarılması üçün danışıqlar gedir.